Lənkəran şəhər şahmat məktəbinin zəka sahibləri Rusiya Federasiyasının Soçi şəhərində keçirilən məktəblərin dünya çempionatında uğurlu çıxış ediblər. Sayca 12-ci dəfə keçirilən və 500-dən artıq şahmatçının iştirak etdiyi çempionatda ölkəmizi 23 şahmatçı təmsil edib ki, onlardan da 5-i Lənkəranlı olub. Nəzrin Mirzəzadə, Kənan Əhədzadə, Həcəli Əhədzadə, Nəriman Ağayev və Aydın Əkbərovun yer aldığı heyət dünya miqyaslı yarışı ümumilikdə bir qızıl və bir gümüş medalla başa vurub. Lənkəran təmsilçilərindən Nəzrin Mirzəzadə və Həcəli Əhədzadə ilk beşlikdə qərarlaşmağı bacarıblar. Yarış digər 3 Lənkəranlı şahmatçılar üçün də uğurlu olub, belə ki onlar fərqlənə bilməsələr də 9 mümkün xaldan yarısını toplamağa nail olublar. Bu da şahmatçıların beynəlxalq reyting dərəcələrini artırmağa kömək edib. İlk beşliyə düşməyi bacaran hər iki şahmatçı 2017-ci il may ayında keçiriləcək Montenegro'dakı çempionatda iştirak edə biləcəklər. Qeyd edək ki, 2005-ci ildə keçirilən ilk dünya çempionatında Lənkəran şəhər şahmat məktəbinin zəka sahibi Əli Zamin Cəfərli bu yarışda ikinci olmuşdu. Bizim şahmatçılarımız da Kənan Əhədzadə 4-cü 15 yaşında şahmatçılar arasında dünya 4-cüsü oldu və 17 yaşında qızlar arasında isə Nəzrin Mirzəzadə 3-5-ci yerləri bölüşdürdü. Üzümüzə gələn ilin may ayında Montenegro'da keçiriləcək məktəblərin Avropa birinciliyində biz bu uğuru daha da genişləndirəcəyik.